Salam əleykum mənim dəyərli izləyicilərim. Demək, hazırda 2-ci Araz marketin arxa tərəfində bax belə 4 otaqlı, 2 mərtəbəli həyət evi satılır. Qazozu, işığı var, sənədi kupçadır. Bax, yoldan göstərirəm sizə. Bax, yolu da görürsünüz, bax asfaltdır. Bax belə bir həyət evi satılır. 4 otaqlı, 2 mərtəbəli həyət evidir. Bax, həyətini göstərirəm sizə. Bax belə bir mənzil satışdadır. Qiyməti 135 mindir. Evin içini göstərirəm indi sizə. Tam təmirlə də yüksək səviyyədə də təmir olunubdur. Bura stalovusudur. Bura kuxnasıdır. Burada da ayaq yolusu var. İkinci mərtəbəyə qalxırıq. 2 mərtəbəli, 4 otaqlı, kupçalı mənzildir. Qiymət 135 mindir. 3 otaq, 3 spalni yuxarıdadır. Aha, bax bura bir otaqdır. Bax gördüyünüz kimi burada yüksək səviyyədə təmir olunubdur. Burada da aşağıda da ayaq yolusu var. Yuxarıda da ayaq yolusu var. Bax, həm hamamdır, həm də ayaq yoludur. Bax belə bir mənzərəmə satışdadır. Qiymət 135 mindir. Sənədə kupçadır. Buradan indi həyəti də göstərəcəm balkondan. Qiymət 135 min. Sənədi də kupçadır. Gördüyünüz kimi geniş məhəllədir. Tam təmirlidir. Sənədi də kupçadır. İpoteka da yararlıdır. Qiymət də 135 mindir. Alıcılarımızı gözləyirik. Kanalıma da abunə olmağı unutmayın.